60 yaşlı Mübariz Abbaslı illərlə təcrübəyə malik sürücü olsa da hazırda işsizdir. Tez bir zamanda iş tapmaq istəyi isə ona baha başa gəlib. Dəqiq desək 35 manata. Belə ki, elan saytlarının birindən özünə uyğun iş elanına rast gələn Mübariz müəllim tez tələsik orada göstərilən nömrəyə müraciət edib. Qısa bir zamanda onun telefonuna işə qəbulu ilə bağlı mesaj gəlib. Həmin an ayda 800 manat əmək haqqı verən, bütün şərtləri onu qane edən iş tapdığına sevinən şikayətçimizin başına əsl macera elə bundan sonra gəlib. Mən oraya yazdım, onlar da sonra o WhatsApp-dakı kimi göndərdilər mənə. Mən onlarla WhatsApp-la danışdım. Sonra orada nömrə gəldi ki, gedin şeydə milyon terminaldan ödəniş eləyin. Orada nömrə var, kiminlə əlaqə saxlayacağız. Mən də getdim ora, o nömrədən əlaqə saxladım. Bir oğlandı, sesindən eşitdim bir cavan adam. Dedim ki, biz mən elana görə. Dedi ki, hə, oranın kapital bankı, girirsən kapital banka, oradan mən sizə oranın kodunu deyəcəm, hesabın kodunu, oraya keçir. Bir də ona sual verdim ki, bu düzələn şeydir ki, baş ağrı olmasın yani. Dedi ki, yox, daha problemsizdir. Yani mən də inanarkən 35 manatı keçirdim. Sonra mənim dedi ki, çekin üstündə aduzi yazın, familiyiz aduzi, həmən WhatsApp-a göndərin. Yani mən də çeki götürdüm, gəldim, həmən WhatsApp-a göndərdim. Akşamı gördüm ki, o fabrikanın WhatsApp'tan şey silindi, şekilli zadı silindi. Orada şekiller var idi ki, kimler işe götürülüb onların şekilleri. Mənim de şekilim çıkmıştı olan arasında. Sonra ki, mən geldim onu göndərəndən sonra, onu göndərəndən sonra o şekiller vabşi silindi oradan. Mən şübhəli qaldım. Dedim, yo bu nəsə aldadıcı bir şeydi. 29-dan hindiyənə zən, nə bir xəbər var, nə bir şey. Biz öz növbəmizdə Mübariz müəllimi pis vəziyyətdə qoyan həmin şəxslərin nömrəsinə zəng etdik. Nəticə gözlədiyimiz kimi oldu. Bu nömrəyə zəng çatmış. Telefon ya söndürülür, ya da əhatə dairəsi xaricindədir. Xahiş edirik, biraz sonra zəng edəcəyik. Mübariz müəllimin dediyi saytlara biz də baxdıq. İlk baxışdan gözə çarpan saytların qeyri-ciddi təsir bağışlamasıdır. Weebly platformasında pulsuz şəkildə yığılmış bu web saytlarda adi yazı qaydaları belə köbutcasına pozulur. Səhvə, addil kadr, filial kimi savadsızcasına yazılan sözlər iş axtarmaq niyyətində olan şəxsi bu dırnaqarası saytdan uzaqlaşdırmalı idi. Güya onlarla işçiyə ehtiyacı olan şirkətin adı da çox şeydən xəbər verir. Məşhur İtalyan brendinin adını imitasiya edən və güya Azərbaycanda 3 fabrika olan bu şirkətin varlığı da bizdə böyük bir sual yaratdı. Ona görə də Vergilər Nazirliyinin saytında bu barədə qısa axtarış apardıq. Zənnimiz bizi yanıltmadı. Həqiqətən də vergi ödəyiciləri arasında belə şirkət yoxdur. Bugün Mübariz müəllim deyir ki, həmin o 35 manatın geri qayıdacağına inamı yoxdur. Verilişimizə müraciət səbəbi isə digər insanların onun kimi aldanmamasına çağırışdı. Özümə görə demirəm bələnci. İndi mən ora baxıram, görürəm ki, nə qədər 10 minə yaxın baxış var orada. Onun elə bir 20-30 faizi o qədər pulu keçirsə, oturub evdə elə pul qazanır da bu adam. Bələnci də ki, qaldım belə, müraciət elədim sizə ki, araşdırın, baxın, görün bu nədir. Yəni ki, bu qədər cəmaati niyə aldadılar? Biz məsələni Daxili İşlər Nazirliyinin diqqətinə də çatdırdıq. Qurumun mətbuat xidmətindən oxşar hallara tez-tez rast gəldiklərini bildirdilər. Biz dəfələrlə vətəndaşlarımıza xəbərdarlıq etmişik ki, sosial şəbəkələrdə tanınmadığı səhifələrə inanmasınlar və heç bir halda ödəniş etməsinlər. O cümlədən şəxsi informasiyalarının, bank kartlarının nömrəsini, şəxsiyyət vəsiqəsinin fotosunu mümkün qədər paylaşmasınlar. Onu da qeyd edək ki, Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki rəsmi Polis Azərbaycan səhifələrinə vətəndaşlar tərəfindən ən çox edilən müraciətlərdən biri də bu kimi hallarla bağlı olur. Belə hallarla rastlaşan vətəndaşlarımız bu barədə dərhal Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və ya ərazi üzrə polis orqanına müraciət edə bilərlər. Bəli, bugün Mübariz müəllim və onun kimi dələduzluq qurbanı olan şəxslər polisə müraciət etməkdən çəkinməsinlər. Əks halda belə hadisələrin qarşısını almaq çətin olacaq.